Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Bugün həftənin 4-cü günü. Aprelin 7-si 2022-ci il. Beyləqan Qoyun Quzu Bazarının xoş gördük hər birizi. Hörmətli izləyicilər, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Allah köməyiniz olsun. Xahişim odur ki, videoları sona qədər izləyin. Qardaş, sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu quzuların qiymətləri? 200 manatdan. Erkəli çildi qardaş. Nə qədər olar ətləri təxminən? 17 kilo. 17-18 kilo. Allah bazarı versin qardaş. Minnətdaram. Ofasını istedim. Ne var ki? Bu iki uzun bir mevcudun. Aşağı yerine de. 200 defa veririm. 200 defa. 120 ile. Bırakın desin 115 şey dedi. Gelin 115 ile vermedim. Onlar vermiyorum. Desen sen. Ne diyeyim? Benim 120 ile. Ama bu yaşa kurban kıymetleri ise. Onlar kardeş. 230 ile veririm. 230 ile. 230. Erkek. Erkek almışsın. Ah sakal. Şey de 30 manattan değil bunlar, 230 manattan. Sobasını alsan sabahın hayır olsun. Allah pazarı versin. Neçəli quzular qiymətləri? 155 lira. 155 lira. Erkəli çili. Qardaş, bu neçəli? 165 lira. 165 lira. Allah pazarı versin.